Azərbaycanın ən böyük aqrar rayonlarından sayılan Şəki bu il öz məhsuldarlığı ilə seçilib. Burada taxılçılıq, tütünçülük və üzümçülükdən olan məhsuldarlıq ötən illərlə müqayisədə kifayət qədər yaxşı olub. Şəki rayonunda cari ildə 60 min hektar ərazidə taxıl əkilib. Ötən il bu ərazilərdən 12 sentiner həcmində taxıl biçilirdisə, bu il rəqəm 27 sentinerə dək yüksəlib. Ümumi şəkildə taxılçılıq özünüz bilirik ki, bizim cənab başının hesabatında bu səsləndirilir. Keçən ildən 110 min ton artıq bu il taxıl olur. Tütün hal-hazırda məhsulu yığılır. Bugünkü günə 1100 ton tütün istehsalı olub, o da keçən il müvafiq dövrünün 150 ton çoxdur. Üzümdən hələ ki məhsul istehsalına başlanılmayıb. Mən öncə də dedim ki, mütəxəssislərimizin fikrincə, yəni apardıqları araşdırmaya görə, keçən ilin istehsalından bu il istehsal xeyli çox olasıdır. Yəni, qəşəh məhsul var. Tütünçülük ötən illə müqayisədə daha yaxşı məhsuldarlıq versə də, yenə də sovetlər dönəmindəki səviyyəyə qalxa bilməyib. Buna səbəb isə alıcılıq qabiliyyətinin aşağı olması olub. Üzümçülük isə bu il quraqlıq səbəbindən xeyli ziyanla müşahidə olunsa da, məhsuldarlıq normadan heç də aşağı olmayıb. 300 hektara yaxın ərazidə əkilən üzüm plantasiyalarında artıq yığım kampaniyasına start verilib. Şəki şəhər icra hakimiyyətinin sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsindən verilən məlumata görə, bu sahədə məhsuldarlıq ötən ildən yaxşı olacaq. Nəzərə alsaq ki, hələ üzüm və tütün yığımı oktyabr ayına qədər davam edəcək, hər halda müsbət nəticələrə ümid etmək olar.